Ali məktəblərə qəbulun şərtləri dəyişdirilməyəcək. Bu barədə Dövlət İmtahan Mərkəzinin sədri Məlik Abbaszadə bugün keçirdiyi onlayn mətbuat konfransında məlumat verib. Bildirib ki, müsabiqə şərtləri bu ildə Təhsil Nazirliyi ilə birgə müzakirə olunub və imtahanlardan öncə ictimaiyyətə təqdim olunub və hüquqi cəhətdən bu şərtlərin dəyişdirilməsi Dövlət İmtahan Mərkəzinin səlahiyyətlərində deyil. İnsan hüquqları üzrə müvəkkil Səbinə Əliyevanın müsabiqə şərtlərinin yumşaldılması və yaranmış vəziyyətlə bağlı müvafiq köməkliyi göstərilməsi ilə bağlı Dövlət İmtahan Mərkəzinə göndərdiyi məktuba da cavab verən Məlikə Abbaszadənin sözlərinə görə ombudsmana cavab məktubu yazılıb, imzalanıb və göndərilib. Bu iki imtahanlarla bağlı statistikanı açıqlayan Məlikə Abbaszadə bildirib ki, birinci qrupda 600 baldan yuxarı nəticə göstərənlərin sayı 607, ikinci qrupda 404, üçüncü qrupda 550, dördüncü qrupda isə 353 nəfər olub. Bu il 100 baldan yuxarı nəticə göstərənlərin sayı 84% təşkil edib. 16% isə 0-100 bal arası nəticə göstərib. Məlikə Abbaszadə əlavə edib ki, bu il 12 abituriyent Azərbaycan bölməsi üzrə aşağı nəticə göstərib və nəticələr müzakirə olunur. Apellyasiyaya təqdim ediləcək.